Xəbər verdiyimiz kimi, bugün aparıcı Zaur Baxşəliyevin doğum günüdür. Zaur Baxşəliyev sosial media hesabında doğum günündən video görüntü paylaşaraq bu sözləri qeyd edib. Xoş gəldin 43 yaş. Allah sağlıqlı bir ömür yaşatsın hər birimizə. Amin inşallah. Mən sizi çox sevirəm. Elə çox sevirəm ki, deyə qeyd edib. Biz də kanalımız adından aparıcı Zaur Baxşəliyevi təbrik edirik.